Salam dəyərli izləyicilər. Bugün 25 Aban Milli Sərdarımız Səttarxanın il dönümüdür. 1245-ci il 28 Mehr Azərbaycanın Qaradağ mahalında anadan olub. Şərq dünyasında azadlıq və demokrasi uğrunda mübarizə aparan ilk qəhrəmanlardan olub. Milli Sərdar gənc yaşlarında qardaşı İsmail ilə birlikdə həbs olunub. Buna səbəbi isə hakimiyyətin ədalətsizliyinə qarşı mübarizə aparan rəhbərlərdən birini gizlətmələri olub. Əmir Xızının yazdıqlarına görə onun böyük qardaşı İsmailı edam, Səttar xanı isə 3 aylıq həbs ediblər. 1888-ci ildə Səttarı yenidən həbs edirlər. Bu dəfə onu Ərdəbildə yerləşən və xüsusi nəzarət olunan məhbusların saxlanıldığı Narın qalıya yerləşdirirlər. Burada o 2 ilini keçirir. Həbsxanada tanış olduğu Haşim adlı bir məhbusu gizli yolla azad etməyə gələnlərin köməkliyi ilə zindandan qaçır. O, bundan sonra mübarizəsini daha da kəskin şəkildə davam etdirir. Bəs Səttar xanın böyüklüyü nədir və tariximizdə nə yeri var? O, öz qüdrəti ilə, öz gücü ilə bütün milləti ayağa qaldırmış və bütün İran tarixinin qəhrəmanına çevrilmişdir. Səttar xan deməli kasıb bir ailədən çıxır. O şahlığın zülmünü görmüşdü. Kəndlilərə qarşı olan haqsızlığı görmüşdü. Ölkədəki özbaşınalığı görmüşdü. Bunlar hələ o gənc yaşlarından ikən rejimə qarşı nifrət oyadır onda. Və bu nifrət də axırda onu gətirir, bir xalq qəhrəmanı səviyyəsinə çatdırır. Səttar xan kimi bir şəxsiyyətin kimliyi haqqında və xidməti haqqında məlumat vermək, bu da gənc nəsildə şəxsiyyətin formalaşmasına, özünü dərk eləməsinə çox böyük, mühüm, müsbət təsir göstərir. Səttar xan birisi tarixdə Sərdar-ı Milli kimi, yəni milli sərkərdəmizdir. Milli qəhrəmanımız da deyə bilərik onun öz xidmətlərinə görə. Səttar xanın bu gün bizim tariximizdə əhəmiyyəti nədir? Səttar xan Azərbaycan torpaqlarının yetişdirdiyi, misli, bənzəri az görünən liderlərdəndir. Siz bilirsiniz, insanlar lider dünyaya gəlirlər. Liderlik öyrənilmir. Liderlik insanın fitrətində olmalıdır. Təbii ki, Səttar xan da bu fitrətlə dünyaya gəlmişdi. Ancaq mübarizə meydanlarında müəyyən təcrübələri də qazandı və bu liderlik xüsusiyyəti daha da gücləndi. Səttar xanın savadı və təhsili yox idi. Və bugün Səttar xanın davamçıları olduqlarını deyən insanlar, biz görürük ki, təəssüf Səttar xanın o liderlik qabiliyyətindən dərs ala bilmədilər. Səttar xanın cümlələrini işlətməklə, Səttar xanın dili ilə danışmaqla Səttar xan olunmur. Biz bunu yaxın dövrlərdə də gördük.
Siz təsəvvür edin, Səttar xanın başçılığı altında 11 ay, 11 ay tamam Təbriz şəhəri mühasirədə olur. 11 ayın ərzində şəhərə gələn azuqə, yemək filan o da kəsilir. Hətta belə bir misal var ki, o qədər aclıq olur ki, xalq yonca yiyir, ot yiyir, aclıqdan çatmır. Bunun da səbəbi var. Səbəbi ondan ibarət idi. Bir tərəfdən Çar Rusiyası bu tərəfdən, İngiltərə o tərəfdən, İran padişahı da, yəni şahlıq rejimində bir tərəfdən Təbrizi mühasirədə saxlayırlar. Təbriz bizim tariximizin ziynətidir. Təbriz əhalisi qəhrəman insanlardır. Təbrizə gələn atlılar, Qaradağ atlıları, Xoy atlıları, Mərənd atlıları, bunlar hamısı o 11 ayda Səttar xanın arxasında möhkəm dayandılar. Möhkəm dayandılar və Səttar xan 11 ay müqavimət göstərdi. Səttar xan Təbrizə dönən vaxt artıq istibdada qarşı ayağa qalxmış və onun bütün siyasi sütunlarını silkələməyə başlamışdı. Məşrutə hərəkatına ağır zərbə endirildiyi, verilmiş nisbi azadlıqların əldən alındığı, əncümənlərin qapılarına qıfıl vurulduğu ağır günlərdə Azərbaycanın baş şəhəri Təbriz ayağa qalxdı. Kütləni mübarizəyə qaldırmaqda və mütəşəkkil hücumu təşkil etməkdə Səttar xan və onun silahdaşları başda olmaqla Mərkəzi Qeybinin, Müdafiə Şurasının və Təbriz Əncümənlərinin böyük xidmətləri olub. Liderdə olan xüsusiyyətlər, hansı xüsusiyyətlər Səttar xanda var idi? Bax, mən sizə misal deyim. Səttar xan yeri gələndə çox qatiyyətli, qətiyyətli qərarlar verə bilirdi, kəskin qərarlar verə bilirdi. Riskə gedə bilirdi. Bir lider üçün riskə getmək çox önəmlidir. Misal deyim, Rus konsulu Təbriz inqilabçılarına, o cümlədən Səttar xana ağ bayraq göndərir və bunların təslim olmalarını təklif edir. Və o dövrün Təbrizdə olan inqilabçıları bu təklifi qəbul edirlər. Hətta Səttar xanın yaxın silahdaşı Bahar xan belə bu təklifi qəbul etməyə razı olur. Ancaq Səttar xan bundan imtina edir və orada bir məşhur cümləsi də var. Baxmayaraq ki, təhrif olubdur. İndi İran mənbələrində baxanda biz onu fərqli görürük. Orada Səttar xan deyir, mən istəyirəm 7 dövlət Əbəlfəzl bayrağı altına gəlsin. Siz mənə Rus bayrağı altına getməyi təklif edirsiniz. Onu indi təhrif ediblər. İran bayrağı altına gəlmək kimi verirlər. O da həqiqət deyil, müəyyən reallıqlar dövrümüzdə təhrif olub. Bu da o təhriflərdən biridir. Demək istədiyim nədir? Demək istədiyim budur ki, Səttar xan o riski qəbul elədi. Və baxmayaraq ki, bütün Təbrizdə hamı ağ bayrağı asmağa razı olmuşdu, Səttar xan dayandı, müqavimət göstərdi, qəbul etmədi və ona baxaraq digər inqilabçılar da yenidən mübarizəyə qayıtdılar, silahlarını götürdülər və mübarizəni nəticəyə çatdırdılar, qələbəyə çatdırdılar. Bu riski Səttar xan o zaman etməsəydi, bu qələbə əldə oluna bilməzdi. Və ya başqa bir şey deyim, Səttar xanda çox təzadlı xüsusiyyətlər cəmləşirdi, paradoks olan xüsusiyyətlər cəmləşirdi və bu da bir lider üçün lazımdır. Səttar xan o qədər qətiyyətli insan, bəzən sərt insan olmasına baxmayaraq, çox köyrək, çox duyğusal insan idi. Biz bilirik ki, Səttar xana Azərbaycan qəzetinin birinci nömrəsini gətirəndə bu insan Azərbaycan qəzetinin ilk nömrəsini görəndə gözləri dolur və köyrəlir. Yəni, siz təsəvvür edin, bir insanda həm köyrəklik, duyğusallıq cəmləşib, həm qətiyyət və sərtlik. Və məhz bunlara görə, mən deyərdim ki, Səttar xan dövrümüz üçün nümunəvi bir liderdir.
Səttarxan adı İranda Məşrutə inqilabına bağlıdır. Məşrutə sözünün mənası konstitusiya deməkdir. Və bu hərəkat 1905-11-ci illər əhatə edir. Amma tam Məşrutə inqilabını Səttarxan adı ilə bağlamaq olmaz. Səttarxan hərəkatı Məşrutənin tərkib hissəsidir. Məşrutə inqilabının başlanması 1905-ci il 12 dekabrda deyək Tehranda 17 tacirin həbsi ilə başlayıb. Güya ki, ölkədəki aclıq, qəhətliyi onlar yaradıb. Halbuki, bilirsiniz, İran artıq Çar Rusiyasının İngiltərə imperializminin nüfuz dairəsi, dairəsinə bölünmüşdü. Deyək, cənub hissəsini İngilislər, şimal hissəsini Ruslar. Amma bu rəsmiləşdi 1907-ci il müqaviləsi ilə ki, Rusiya və İngiltərə arasında bağlanmış. Sözü bunlar da hamısı İrana bir xammal mənbəyi kimi baxırdılar. Nəyin ki, oradakı əhalinin rifah halının yaxşılaşdırılması və s. bunların yəni, məqsədi deyildi. Çapıb talamaq, aparmaq. Və ölkədəki narazılıqlar da başlayanda həmin bu tacirlərin ayağına yazdılar ki, günah bunlardadır. Bunlar qəhətlik yaradır, bahalıq yaradır. Və Məşrutə bununla başladı. Bu səbəb oldu. Nöqtə oradandır. Sonra da deməli, nəticə belə oldu ki, 30 deməli, dekabr 1906-cı ildə, təqribən düz bir il sonra İranda Müzəffərəddin Şah tərəfindən ilk o fərman imzalandı ki, daha doğrusu avqustun 5-ində konstitusiya haqqında, avqustun 9-unda Milli Məclis seçkilər haqqında fərman imzalandı və həmin ilin dekabrın 30-unda isə konstitusiyanın birinci hissəsini təsdiqləndi. Yəni, konstitusiya bir əsas kimi götürüldü. Və bundan sonra bir seçkilər başlandı ölkə üzrə və həmin seçkilərdə də Azərbaycan ən fəal iştirak edən məntəqələrdən, rayonlardan biri oldu və seçkilərin nəticəsi belə oldu ki, İran parlamentinin Azərbaycandan 20 nəfər nümayəndə. Yəni, bu ölkə miqyasında az bir rəqəm deyildi Azərbaycanın 20 nümayəndənin iştirakı və Azərbaycanda demək olar ki, artıq yerli idarə orqanları, yəni əncümənlər bu idi ki, yerli idarə orqanları, bələdiyyələr səviyyəsində belə bir qurumlar yarandı və bu da sözsüz ki, sonraki mərhələdə İranın o zaman vəliəhd statusunda olan Müzəffərəddin Şahın oğlu Məmməd Əli idi və atası xəstə idi və bundan sonra onun vəfatından sonra hakimiyyətə gəldi və atasının verdiyi o fərmanları və s. inkar eləmək istəyirdi, amma alınmadı və yenidən bir ehtiraz dalğası bürüdü. Yəni, deyək ki, bir dövlət çevrilişi keçirdilər. Bu, deməli, 23 iyun 1908-ci ildə və bütün Azərbaycanı da böyük bir dalğa bürüdü və o zaman Səttarxan artıq, Bağırxan və onun silahdaşları, xüsusilə də mərkəzi qeybi deyirdilər, gizli mərkəz ki, bütün bu hərəkətə rəhbərliyi edirdi, onun da başında Əli Misyo dururdu. Və o zaman Səttarxan artıq meydana gəldi və onun üzərinə İran tərəfindən, Tehran Mərkəzi Hökumət tərəfindən 40 minlik qoşun göndərildi və onun da tərkibində bir 5 mində Qazaq dəstəsi var idi ki, birisi bu Çar Rusiyasının maraqları daxilində idi. Bu hərəkatın qarşısını alsın, bu demokratiyanın qarşısını alsın. Və Səttarxan o zaman gecə ilə bütün ağ bayraqları da yığışdırdı evlərin damlarından, səhər durdular, gördə al bayraqlar taxılıbdı. Bax, Səttarxanın döyüşlüyü buydu. Sonra başqa bir cəhəti də deyim, bu da çox maraqlıdır. Demək, Səttarxana gəlirlər ki, bəs yaralılar var, hamısının yarasını açır, həkim, baxır filan, ancaq bir yaralı qoymur onu əyağın əl vurmağa. Ancaq yarası ağırdır. Bu, deyir, kimdir o? Deyir, valla bilmirik, müqavimət gəlir. Deməli, qadınlar kişi paltarı geyiniblər, döyüşə gediblər. Məsələ budur, Azərbaycan qadınlığının ziynəti, qəhrəmanlığı budur. Məsələ, hesablamalar aparır ki, 20 nəfər partizan paltarı geymiş qadın olub. Onlardan biri yaralanıb. Yaralanıb, indi bu qadın bədəni görünməsin deyə qoymur açmağa.
Səttarxan gəlib onun yaxına, deyir ki, sən bir üzü aç görün bir. Üzünü açanda görür ki, bu səni kimi gözəl qızdır. Deyir, qızım, bəs sən niyə yaralanmışsan? Deyir, mən döyüşürdüm da. Deyir, mən ölməmişəm ki, sən döyüşürsən. Hə? Yox, olmaz. Mən xahiş edirəm, sən qoy yaranı açsınlar, sərisinlər. Yəni, bu bir dənə misaldır qalıb. Misal, ancaq bu bizim qadınlığımızın şöhrətidir. Yeri gələndə bizim qadınlar kişiləri də əvəz eləyə bilirlər. Hərəkatı eyni zamanda Azərbaycan türkləri üçün ilk təşkilatlanma və təşkilati sistemdə işləmə təcrübəsini qazandırdı. Bir tərəfdən Quzey Azərbaycan və Bakı, başqa tərəfdən İstanbul ilə irtibatda gizli və yarım gizli təşkilatlar quruldu və məşrutə hərəkatını irəli apardı. Başqa bir maraqlı məqam deyim, yenə Səttarxanın liderliyi ilə bağlı. Səttarxan arxasında bir düşüncə mərkəzi var idi, bir fikir otağı var idi. Bilirik ki, qeybi mərkəz, mərkəzi qeybi deyilən bir təşkilat var idi Təbrizdə və bu məşrutə inqilabının, hərəkatın düşüncəsi beyni idi. Və Səttarxan da o mərkəzlə tam həmahəng idi. Yəni, belə deyil ki, bu adam liderdir deyə diktator olsun. Düşüncə orada formalaşırdı və Səttarxan o düşüncəni, o fikri tətbiq eləyirdi. Və bu da çox maraqlı bir misaldır. Bizim müasir dövrümüzdə, modernləşmənin ilk dövrlərində bizim ilk təşkilatlanma təcrübəmiz, yəni Azərbaycan hərəkatında, Azərbaycan xalq hərəkatında ilk təşkilatlanma və əlbəttə ki, uğurlu təşkilatlanma nümunəsini biz elə məhz məşrut hərəkatında Təbrizdə görürük. O təşkilatlanmanın nəticəsi idi ki, o hərəkət qələbə qazandı və biz bu gün də o təcrübədən dərs qazana bilərik, təcrübə qazana bilərik. Səttarxanın qoşulduğu məşrutə hərəkatı nəticəsində Azərbaycan türklərinin mövqeyiyyətinin zəifləməsinə görə onu və silahdaşlarını qınayır. Bəs bu nəzəriyyə nə qədər doğru ola bilər? Səttarxanın başçılıq etdiyi məşrutə hərəkatı sonraki milli azadlıq hərəkatları üçün cığır açdı. Yol açdı. Xiyabanı kimə sökəndi? Səttarxana sökəndi. Pişəvəri kimə sökəndi? Xiyabaniyə sökəndi. Xiyabanı da Səttarxana sökəndi. Hətta Pişəvərin öz çıxışlarında var ki, bu böyük bir milli qəhrəmandır. Və sonra görəcəksiniz ki, yenə Səttarxan hərəkatı öz təsirini saxladığına görə 18-ci ildə Şeyx Məhəmməd Xiyabanı o bayrağı Səttarxandan qəbul elədi və onu davam etdirdi. Müzik
Səttarxan rəhbərliyi elədiyi o hərəkat xüsusilə insan haqları və demokratiya uğrunda o Cənubi Azərbaycandakı bir qol idi. Ona görə də hətta Səttarxanı müəyyən qruplar, müəyyən siyasətçilər modern bir dövlətin İranda qurulması üçün də hətta günahlandırırlar. Ki, yəni o milli zəmində yox, amma mən indi nəyi demək istəyirəm? Sonraki hərəkatlarda, istəyir xiyabani, 20-ci il xiyabani hərəkatı, istəyir 1945-46-cı illər milli demokratik hərəkat və ondan sonraki hətta 1978-ci il Təbrizdə başlayan 29 Bəhmən inqilabı, bunlar hamısı həmin Səttarxanın, bax, o insan haqları və demokratiya uğrunda vuruşduğu və İrana konstitusiyanı qəbul etdirməsində o elədiyi böyük bir tövbənin nəticələri idi. Yəni, Pişəvəri dəfələrlə çıxışlarında deyib ki, Azərbaycan İran üçün konstitusiya alıb. Yəni, İran gərək bunun qədrini bilsin. Bu xidmət Azərbaycanlılarındır və ona görə Səttarxanın adı çox böyük ehtiramla çəkilərdi bu toplantılarda və milli hökumət qələbə çalandan sonra, belə deyək ki, yəni Milli Demokratik Hərəkat Azərbaycan Demokrat Firqəsinin rəhbərliyi altında qələbə çalandan sonra milli hökumətin xüsusi qərarları ilə xiyabanın adı əbədiləşdirildi. Təbrizdə ən böyük küçələrdən biri olan Rızaq Şah Pəhləvin adını daşıyan xiyaban oldu Səttarxan xiyabanı. Və Azərbaycan Demokrat Firqəsinin mərkəzi orqanı olan Azərbaycan qəzetinin redaksiyası həmin bu küçədə yerləşirdi. Və milli hökumətin qərarı ilə Azərbaycan Milli Demokratik Hərəkatında fərqlənən, fəallıq göstərən, xüsusi xidmətlər olan insanlardan 10 nəfəri Səttarxan ordeni ilə təltif olunub. Hətta mən onların adlarını da deyə bilərəm. Həmin sırada deməli, Ədliyyə Naziri Zeynalabdin Qiyami, sonra Mirzə Rəbi Kəbiri bu poçt, teleqraf, rabitə naziri idi. Mirrəhim Vilayi bu Milli Məclisin rəisinin belə deyək, mavinin statusunda katib idi əslində, Milli Məclisin katibi idi. Sonra Cəfər Kavyan ki, Milli Hökumətin müdafiə naziri idi. Məmi Dehqani fədai başçılarından biri idi. Məhəmməd Biriya Azərbaycan Milli Hökumətin marif naziri idi. Mirqasım Çeşməzər Milli Hökumət dövründə Təbrizdə açılmış radio stansiyanın rəhbəri idi ki, hökumətin qurulması haqqında bütün dünyaya məlumat ilə onun öz səsi ilə yayıldı. Sonra Sadıq Badiqan ki, Pişəvərinin baş nazirin mavini idi. Sonra bir də doktor Cahan Şahlı ki, öncə Zəncan vilayətinin rəhbəri olmuşdu, sonra isə Təbrizdə açılan Azərbaycan Universitetinin rektoru oldu. Bax, bu 10 nəfər həmin Səttarxan ordeninə layiq görünüb. Yəni, bu ən böyük şərəfli bir adı daşımaq demək idi. Vətənə xidmət və xalqa xidmət göstərmək rəmzi idi. Və eyni zamanda da Milli Hökumətin qərarı ilə Təbrizdə Gülüstan bağı var, ya Gülüstan Park adlanır bugün. Orada Səttarxana və Bağırxana, məşrutə qəhrəmanlarına büst qoyuldu. Həmin büstündə rəsmi açılışı oldu. İndi həmin büstlər yenə də durur. O büstlər Azərbaycan muzeyi var, Təbrizdə orada yerləşir. Milli sərdarımızın Təbrizdəki fəal mübarizəsi ilə müqayisədə Tehrandakı sakitliyin nədəni Atabəy Parkında güllələnməsi səbəbindən oldu. Yoxsa ayrı nədənləri də var idi. Qarşı tərəf gördü ki, Səttarxandan mümkün deyil
silah gücünə dava eləmək. Onu diplomatiya çəkdilər. İndiki dildən desək, diplomatiya çəkdilər ki, sən gəl Tehrana, görə sən nə istəyirsən? 100 atçı ilə, hansı ki, onlar fədailər idi, yola düşdü. Təbrizdən yola düşüb, Tehrana gedən zaman sənədlərdə var. Ölkə deyib, belə təntənəni görməmişdi heç vaxt. Hər yerdə Səttarxan qabağına güllər atılır, qurbanlar kəsilir filan. Səttarxan Tehrana gedib çatanda 100 atlı olur 300 nəfər. 300 nəfər olur, daxil olur Tehrana, danışıqlara gedib. Səttarxana hürmət əlaməti olaraq Atabəy bağında bir hotel verirlər, bir otaqlar verirlər ki, sən burada cənab-ı Sərdar, öz ona Sərdar-ı Milli Səttarxan dedilər, xalq qəhrəmanı. Sən burada dincəl. Bu da cuman elə ki, indi dincəlib sabahsa danışıqlara başlayacaq. Sabahlar danışıq əvəzində atəşlər başlayır. Səttarxanın atlılarını, o hansı fədailəri qırırlar və nəhayət Səttarxan özü silaha sarılıb bunlara müqavimət göstərən zaman Səttarxanı ayağından yaralayırlar. Deyir, Səttarxan ayağına dəyən güllə Azərbaycan xalqının ürəyinə dəyən güllə idi. Yəni, belə bir oğlu itiririk. Və buna görə də Səttarxan ayağından yaralanır. Yaralanandan sonra o sərsəməz döşəyə düşür, ev tustağı olur. Ev tustağı olur və 14-cü ildə o vəfat edir. Vəfat edir, onu ancaq Tehranın yaxınlığında, Əbdüləzim qəbristanlığında Tuti deyilən bir bağ var. Orada dəfn ediblər. Bax, mən ki, sizin qarşıda söhbət eləm, mən həmən məzarı gedib ziyarət eləmişəm. Amma, bu cür böyük sərkərdiyə, bu cür böyük şəxsiyyətə layiq qəbir görmədim, mavzeli görmədim. Sadəcə bir dənə qəbirdir. Təbrizin sinəsinə, gün düşdü sinəsinə, Səttar gülləsi dəysin düşmənin sinəsinə. Təbrizin qalası var, dağlarda lalası var, Koroğlusu Babəki, Səttarxan balası var. Təbriz düzən yerdədir, Səttar gəzən yerdədir, ayrılığa, həsrətə, dərdə dözən yerdədir. O 4 il ki boşluq var, boşluğun səbəbi odur ki, Sərkərdə, Tehranda ev tustağıdır. Təbrizdə, Xoyda, Mərəddə, Ərdəbildə, Sərabda, hər yerdə olan məşrutəçilər içinə xain əllər gəldi. Bir tərəfdən təzyiq göstərildi, həbslər başlandı, terrorlar başlandı, bir tərəfdən də allatdılar. Məsələn, o aparıcı adamları pulla, varla, dövlətlə allatıb, o hərəkatı yatızdırdılar. Səttarxan yaralanır və bildiyiniz kimi müəyyən müddətdən sonra həyatını itirir. Əgər Səttarxanın arxasında həmin təşkilat olsaydı, əgər Səttarxan Təbrizdə olsaydı və həmin düşüncə mərkəzi, həmin fikir otağı Səttarxanın arxasında olsaydı, Səttarxan Tehranda gedən o oyunlara belə deyək, oyunların qurbanı olmazdı. Səttarxan bu təşkilatdan ayrıldığına görə, uzaq düşdüyünə görə, oyunların içində bunu öcür faciəli vəziyyətdə yaraladılar və nəhayətən belə deyək də, bunu həyatına son verdilər. Burada əlbəttə qaranlıq məqamlar da çoxdur. Atabəy parkı faciəsi ilə bağlı qaranlıq məqamlar da çoxdur. İran dövləti arşivləri açmalıdır və bu arşivlər açıldıqdan sonra
İstər Atabəy Parkı faciəsi ilə bağlı, istər yaxın tariximizdə baş verən bir çox hadisə ilə bağlı həqiqətlər ortaya çıxacaqdır. Və bunu da bilirik ki, təəssüflə İran dövləti bugünə qədər arşivləri tam açmır tədqiqatçılar üzünə. Müəyyən insanlara icazə verir arşivlərdən istifadə eləsinlər və beləcə də arşivləri bağlı saxlamaqla həqiqətlərin ortaya çıxmasına icazə vermir. Bəli, dəyərli izləyicilərimiz, bu verilişimizdə Səttarxanı xatırladıq. Onun müasir tariximizdəki yeri bizə buraxdığı mirasına az da olsa aydınlıq gətirmək istədik. Bəs bugün Azərbaycan xalqı olaraq milli qəhrəmanımıza sahib çıxdıq mı? Milli hükümet hemen himni mekteplere getirdi. Biz sınıfa dahil olmamış Səttarxan himnini okuyurduk. Eğer hatırınızda ise zümzümü eləyə bilərsiniz mi? De Səttarxan eləyik, qoxmarıq qandan, döyüşdə də çıxdıq hər imtahandan, güllələr yağsa da göydə hər yandan, qorxub qaçmarıq güllədən qandan, hey Səttarxan eləyik, qoxmarıq qandan. Bu mənim uşaqlıq hafizəmdə qalandır ki, məktəbə, sinifə daxil olanda milli hükümət dövrüydü. Milli hükümət öz keçmişinə, öz qəhrəmanlarına belə qiymət verir. Ancaq indi elə təəssüf olur ki, Səttarxanın adına xiyaban yoxdur. Səttarxanın adına xiyaban var idi, onun adını dəyişdilər. Şahın dövründə onun adı elədi Pəhləvi, indi də onun adı elədi Xumeyni, Təbrizdə. Səttarxanın adına məktəb yoxdur. Səttarxanın adını daşıyan elə bir mədəniyyət mərkəzi yoxdur ki, deyəsən, bu məktəb, bu universitet Səttarxan adınadır. Yəni, Səttarxana sahib çıxan yoxdur. Səttarxanın sahibi Azərbaycan xalqıdır. Səttarxan